Səudiyyə Ərəbistanı Krallığının Azərbaycandakı səfiri Hamed bin Abdullah bin Səud bin Xudeyri Quba rayonuna səfər edib. Səfir ilk olaraq rayon icra başçısı Ziyəddin Əliyevlə görüşüb. İcra hakimiyyətində keçirilən görüşdə qarşılıqlı əməkdaşlıq məsələləri müzakirə olunub. İcra başçısı Ziyəddin Əliyev qonağa Qubanın tarixi, son dövrdə keçdiyi inkişaf yolu, burada yaşayan azsaylı xalqlar, rayondakı tolerantlıq mühiti haqqında ətraflı məlumat verib. Görüşdə Səudiyyə Ərəbistanı Krallığı ilə Azərbaycanın münasibətlərinin intensiv inkişaf etdiyi, ölkələrimiz arasında bir çox sahələrdə əlaqələrin qurulduğu diqqətə çatdırılıb. Real TV-yə eksklüziv açıqlama verən səfir bildirdi ki, istər beynəlxalq təşkilatlarda, istərsə də Qarabağ məsələsində Səudiyyə Ərəbistanı Krallığı Azərbaycanı hər zaman dəstəkləyib. Azərbaycanla Səudiyyə Ərəbistanı Krallığı arasında əlaqələr çox güclüdür. Biz bir çox məsələlərdə, xüsusən də Qarabağ məsələsində Azərbaycanın yanında olmuşuq. O cümlədən Azərbaycan da hər zaman bizi dəstəkləyib. İstər beynəlxalq təşkilatlarda, istərsə də səs vermələrdə bu iki qardaş dövləti birləşdirən tarixi əlaqələr mövcuddur. Rayona səfəri çərçivəsində Hamed bin Abdullah bin Səud bin Xudeyri qədim Quba xalçaçılıq müəssisəsinin fəaliyyəti ilə tanış olub. Burada ona Qubanın qədim xalçaçılıq ənənələri haqqında geniş məlumat verilib. Həmçinin Qubadakı istehsal müəssisəsinə baxış keçirilib. Ərəb diplomat Quba soyqırımı memorial kompleksini ziyarəti zamanı ermənilərin törətdikləri soyqırımı haqqında ətraflı məlumatlandırılıb. Bildirilib ki, Heydər Əliyev fondunun dəstəyi ilə yaradılan Quba soyqırımı memorial kompleksi 2013-cü ilin sentyabrın 18-də açılıb. Quba soyqırımı məzarlığı 2007-ci il aprelin 1-də ərazidə torpaq işləri görülərkən aşkarlanıb. Bundan sonra Azərbaycan Milli Elmlər Akademiyasının Arxeologiya və Etnografiya İnstitutunun əməkdaşları tərəfindən kütləvi məzarlıqda geniş tədqiqat işləri aparılıb. Tədqiqatlar nəticəsində məzarlığın 1918-ci ildə ermənilərin dinc yerli əhaliyə qarşı törətdikləri soyqırımı ilə bağlı olduğu müəyyən edilib.